Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin, lütfən videonu bəyənin. Rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Son vaxtlar ölkəmizdə müşahidə olunan iqlim dəyişikliyinin bir neçə səbəbi var. Bu səbəblər sırasında sənaye və energetikanın inkişafı da yer alır. Atmosferdə altı istilik effekti yaradan qaz mövcuddur. Bu sözləri Mediaza açıqlamasında ekolog Müslüm Qurbanov Milli İdrometeorologiya Xidmətinin 16 sentyabrda bəzi bölgələr üçün verdiyi qar proqnozunu şərh edərkən deyib. Onun sözlərinə görə atmosferdəki qazların müəyyən qatılığı var ki, normal temperatur və fəsillərin normal vaxt dəyişməsi bu qatılıq sayəsində baş verir. Hazırda atmosferdə xüsusən karbon qazının qatılığı artıb. Bu artım tək ölkəmizdə yox, bütün dünyada iqlim dəyişməsi ilə hiss olunur. Nəticə ondan ibarət deyil ki, haradasa hava temperaturu yüksələcək və ya inəcək meteoroloji parametrlər də dəyişə bilər. Bilirik ki, okean sularında intensiv sürətdə ərimələr gedir, sahilyana əraziləri su basır, meşə yanğınları baş verir. Ekoloq fəsillərlə əlaqəli iqlim dəyişmələrinin də bu səbəbdən baş verdiyini bildirib. Biz qış, yaz, yay və payız mövsümlərinin hər birinin 3 ay müddətinə olduğuna alışmışıq. Amma indi həmin aylar bir-birinə nisbətən müəyyən dərəcədə sürüşüblər. Təxminən 10-25 gün bir fəsil digərindən daha tez və ya daha gec özünü büruzə verir. Buna misal olaraq ötən günlərin birində ABŞ-ın əyalətlərinin bir neçəsində havanın temperaturunun gözlənilmədən 30 dərəcə aşağı düşməsini və güclü qar yağmasını göstərmək olar. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri Sfera Az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda Livan ermənilərini yerləşdirməsinin ardınca PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Onun fikrincə, İrəvanın PKK terrorçularına qucaq açması tamamilə gözlənilənddir. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. İllər uzun PKK ilə erməni terrorçu asala təşkilatı arasında ittifaq olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib. Livandakı bazalarda birgə təlimlər keçiblər. Digər tərəfdən hazırda Suriye və İraqda PKK-nın vəziyyəti ağırlaşıb. Türkiyə ordusu PKK qüvvələrinə sarsıdıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK terrorçularının bir hissəsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçürülməsini istəyə bilər. Onların düşüncəsinə görə indiki vəziyyətdə təhlükəsiz yer məhz Azərbaycanın işğal altındakı rayonları ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olur, həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarından qorumuş olurlar. Bu prosesin başlanması mümkündür. Həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Şahinoğlu bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Bu sözləri Sfera Az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda Livan ermənilərini yerləşdirməsinin ardınca PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Necə ki, Livandan ermənilərin işğal olunmuş torpaqlarımıza köçürüldüyü barədə məsələ qaldırsaq da beynəlxalq qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadıq. Ekspertin fikrincə belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara da başlaya bilərik. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlıq Qarabağda yerləşməklə həm burada ermənilərə təlimlər keçəcək, həm də erməniləri qorumağa Azərbaycana qarşı təxribatlar həyata keçirməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birliyinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısını heç nə ala bilməz. Terror təşkilatı olan PKK özünün xüsusi təyintilərini Qarabağa göndərib. Yeni Sabah Az xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Bildirilir ki, həmin qüvvələr ermənilərə hərbi təlim keçir. PKK Dağlıq Qarabağda hücum dalğası yaratmağı hədəflədiyi bir vaxtda Suriye erməniləri də bölgəyə yerləşdirilib. Bundan əlavə məlum olur ki, 250-yə qədər erməni əskəri də Suriyada terror təşkilatı olan PYPG-nin sıralarında döyüşür. Məlumatda qeyd edilir ki, erməni əskərlərlə PKK arasındakı bu işbirliyinə Fransa moderatorluq edir. İddialara görə Fransanın koordinatorluğu ilə erməni əskərləri ilə PKK arasında görüşlər gerçəkləşdirilib. Bir müddət əvvəl İranın Azərbaycandakı keçmiş səfiri Əfşar Süleymani verdiyi açıqlamada bildirmişdi ki, Livanda yaşayan erməni ailələrinin Qarabağa köçürülməsi işin görünən tərəfidir.
Onun sözlərinə görə son 2 ayda İraq və Suriyadan yüzlərlə PKK-çı Dağlıq Qarabağa yerləşdirilib. Rusiya hökuməti oktyabrda MDB ölkələri ilə hava nəqliyyatını bərpa edə bilər. APA-nın Rusiya bürosunun Sputnik Uzbekistan agentliyini istinadən verdiyi məlumata görə bu barədə məlumatlı mənbə bildirib. Mənbənin bildirdiyinə görə Rusiya hakimiyyəti oktyabrda MDB ölkələrinin paytaxtları ilə hava nəqliyyatının bərpasını mümkün hesab edir. İlk növbədə Nursultan, Daşkənd, Bakı və İrəvanla hava nəqliyyatının bərpa olunması nəzərdə tutulur. Qeyd edək ki, koronavirus pandemiyasına görə bu ilin martın 18-dən Rusiya MDB ölkələri ilə sərhədini bağlayıb bütün müntəzəm və charter reisləri dayandırılıb. Prezident İlham Əliyev Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncama əsasən Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 1 milyon 400 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Sentyabrın 14-də axşam saatlarında Ermənistan tərəfi Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu Hacalı kəndi istiqamətində növbəti dəfə təxribat törədib. Müdafiə Nazirliyindən Axaraza bildirilib ki, düşmən tərəfindən atəşkəs rejiminin kobud şəkildə pozulması nəticəsində Gizir Əliyev Renat Eldar oğlu yaralanıb. Hərbi qulluqçuya dərhal tibbi yardım göstərilib, onun həyatı üçün təhlükə yoxdur. Ölmələrimizin cavab atəşi ilə düşmən susdurulub, əməliyyat şəraiti ordumuzun nəzarəti altındadır. Facebook. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 30 dəfə pozub. Bu barədə Yeniyavaz.com-a Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ermənistan Respublikası Verd rayonunun Agipar və Masiskə kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Hacallı, Əlibəyli və Ağdam kəndlərində, Çəmbərək rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən Azərbaycan mövqeləri atəşə tutulub. Füzuli rayonunun işğal altında olan Qaraxanbəyli, Horadiz kəndləri yaxınlığında, həmçinin Tərtər rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də Azərbaycan ordusunun mövqeləri atəşə tutulub.